Dəxan, seçdiyimiz PR üsulunun strategiyasının uğurlu olub-olmadığını zaman, enerji və pul itirmədən necə bilə bilərik? Vaxtında yəni necə təyin edə bilərik? Əvvəllər məhlələrdə olan xalalar var idi ki, hansı ki Türkiyədən paltarlar gətirirdilər və Türkiyədən gətirdikləri ayda bir dəfə, iki dəfə gedirdilər, paltarlar gətirirdilər və bu paltarları davamlı olaraq satışına aparırdılar. İnsanlar bunu hamı bilirdi də, məsələn ki, filan kəs filan vaxtı gedəcək və Türkiyədən paltar gətirəcək. İmport deməli. Bəli, bəli. Burada bizim biznesimizin inkişafında bu PR-ın rolunu qiymətləndirsəniz, nə deyə bilərsiniz? Hər vaxtınız xeyir olsun yenidən dostlar. Ayda xanımla PR mövzusunda növbəti videomuzu çəkirik. Xatırlayırsınızsa keçən veriliş biz PR nədir, PR haqqında təəssüratlar, necə formalaşır və s. İndi isə mən istəyirəm sizdən PR-ın alətləri və strategiyası barədə danışaqdır. Necə tətbiq olunur bu? Məsəl üçün, bir insan deyir ki, mən istəyirəm ki, ya biznesim, ya özüm şəxs olaraq yaxşı PR olunum. Necə tətbiq edək bunu? Deməli, PR dedikdə biz mütləq şəkildə sağlam ünsiyyət deyirik. Sağlam ünsiyyət dediyimiz halda da eyni zamanda sağlam şəkildə strategiya qurmağımız lazımdır. Ümumiyyətlə, mən bir PR-ı ağaca bənzədirəm. Hansı ki, bir ağacın sağlam kökləri mütləq şəkildə olmalıdır. Ağaca yaxşı qulluq etmək lazımdır. Və yaxud da ki, bir evdə saxladığımız çiçək deyək ki, bir çiçəyi alıb gəri, alıb evə gətiririk, onu çiçəyi kənarda qoymuruq ki, ona mütləq şəkildə qulluq eləyirik, suyunu vaxtı-vaxtında tökürük, bəzən ona dərmanını veririk, multivitaminini tökürük, onu əzizləyirik bəzən. Uşaqlıqdan biz analarımız çiçəyə baxmağa öyrədəndə nə deyirlər, onu əzizləmək lazımdır. Bu kimi şeylərlə misal gətirmək olar. PR da eyni zamanda bunun tətbiq edib, bunu Lori dildə mən izah etmiş oluram. Ümumiyyətlə, bir PR-ın tətbiq olunması üçün istər şirkət, istər də insan tərəfindən olunanda o mütləq şəkildə hansı bir məqsədə qulluq edəcəyi bilməlidir. Məqsədi nədir? Nə üçün PR-ın aparılmasını istəyir? Nə üçün təqdimatının yaxşı bir şəkildə olmasını istəyir? İkinci məsələ isə hədəf kütləsi doğru şəkildə olmalıdır. Hədəf kütlə doğru bir şəkildə izah olunmalıdır ki, kimlərə xitab edir? O, təkcə Azərbaycanda mı tanınmaq istəyir, yoxsa beynəlxalq arenada mı tanınmaq istəyir? O, Azərbaycanda tanınmaq istəyirsə, Azərbaycanda hamının tanınmağını mı istəyir, yoxsa dörddə bir hissəsini tanınmağını mı istəyir? Hər birini o hədəf kütlə doğru bir şəkildə çıxartmaq lazımdır. Üçüncü bir formada isə burada məzmun olmalıdır. Yaxşı, mənim hədəf kütləm var, mənim məqsədim var, amma mənim məzmunum nədir? Mənim məzmunum mənim hədəf kütləmə maraqlıdırmı? Onlar məni izləyəcəklərmi? Onlar məndən sıxılmayacaqlarmı? Mən onlara hansı bir şəkildə onu göstərməliyəm ki, onlar məni sevsinlər? Hansı bir unikallığımı, hansı bir fərqliliyimi, hansı bir şəkildə strategiyamla göstərməliyəm ki, onlar məni sevsinlər, dəyər, onlar məndən dəyər görsünlər, onlar mənə güvənsinlər, onlar mənə inansınlar. Ondan sonra mənim məhsulumu alsınlar və mənim məhsulumu davamlı şəkildə almağa davam etsinlər və yaxud da ki, mənim onlara verəcəyim fikri, fəlsəfəni onlar dana bilsinlər, onlar anlaya bilsinlər. Dördüncü bir şəkildə isə hansı ictimai kanallardan istifadə edəcəm? Yəni, ictimai əlaqələr kanallarından mən özümü ənənəvi mediadamı göstərəcəm, mən özümü yeni mediadamı təqdim edəcəm və yaxud da ki, mən məhsulumu hansı mediada tətbiq etsəm və yaxud da ki, hər iki mediada tətbiq edərək mən artıq alıcılarıma, verəcəyim insanlara, müştərilərimə daha çox etibarı qazanmış olaram. Və təbii ki, PR-ın düzgün şəkildə tətbiq olunmasına bir neçə nümunələr də deyə bilərik ki, hansı ki, bunu götürək Marlboro. Marlboro-nun biz nəyi ən çox cəlb olur? Belə bir PR kampaniyası var idi ki, hansı ki, bunun satışları azalır və çoxlu bu markanın PR nümayəndələri bu markanın qutularını götürürlər, əzik-əzik şəkillərə qoyurlar və daha sonra isə küçələrə səpirlər və insanlar düşünürlər ki, demək ki, hamı bundan istifadə edir, hamı bundan razıdır və bundan daha çox hər yerdə gözlərinin qarşısına gəlir, şuuraltı PR-dan istifadə edirlər və onun satışını artırmış olurlar. Və yaxud da ki, hamının tanıdığı Nüsrəti deyək. Nüsrət neynir? Adi bir duzun səpməsinə görə o daha məşhur olur və insanlar onun duzunu daha yaxşı sərtliyinə görə onun restoranlarına gedirlər. Onun ətinin dadına baxmaq istəyirlər, onun yeməyinin dadına baxmaq istəyirlər. Və bu bir neçə PR kampaniyalarına görə bilərik ki, insanlara hansı bir şəkildə PR təqdim olunur, hansı bir şəkildə onların şuur altına, tətəl şuuruna bu PR taktikalarından istifadə olunur. Ayda xanım, seçdiyimiz PR üsulunun strategiyasının uğurlu olub-olmadığını zaman, enerji və pul itirmədən
Necə bilə bilərik? Aha. Vaxtında yəni necə təyin edə bilərik? Bunun çox rahat bir yolu var. Hansı ki, bu elə bizim PR-da ən önəmli kimlər üçün çalışırıq, kimlərin güvənini qazanmaq istəyirik? İnsanlar. İnsan, yenə insan yolu ilə, yenə kommunikasiya, yenə ünsiyyət yolu ilə bunu daha rahat bir şəkildə ölçə bilərik. Yaxşı, sizə ən yenə əvvəlki vaxta gedim. Yenə belə bir PR nümunəsi deyim. Məhləmizdə əvvəllər, məhlələrdə olan xalalar var idi ki, hansı ki, Türkiyədən paltarlar gətirirdilər və Türkiyədən gətirdikləri ayda bir dəfə, iki dəfə gedirdilər, paltarlar gətirirdilər və bu paltarları davamlı olaraq satışına aparırdılar. İnsanlar bunu hamı bilirdi də, məsələn ki, filan kəs filan vaxtı gedəcək və Türkiyədən paltar gətirəcək. İmport deməli. Bəli, bəli. Və onların həmişə belə bir şeyi var idi ki, insanların düşüncələri bu adamın gətirdiyi paltarlar keyfiyyətlidir. Bu adam bu malları Türkiyədən gətirir və hamıda bu paltarlar yoxdur. Tək-tük paltarlardır, bir seriyə gətiribdi. Üçüncü məsələ isə bu qadın artıq güvən qazanmışdı ki, həqiqətən də, yəni bu nisiyədə verir, insanları gözləyir də, yaxşı tez-tez paltarlar gətirir, yeniliyə əsaslanır, yeni paltarlar gətirir. Paltarlar tez qurtarır. Hə, o paltarlar da tez qurtarır və beləliklə bunun nəticəsində ağızdan ağıza PR-ın nəticəsində, hansı ki bu heç vaxt ölməyən PR-dır. Əvvəl də məşhur idi bu PR növü. İndi də bu belədir və bundan sonra da belə olacaq. Ənənəvi PR-də ən önəmli ağızdan ağıza PR-dır. Bunun nəticəsində idi ki, onlar heç bir yəni əlavə reklama pul sərf etmədən, əlavə heç bir pul sərf etmədən bunun öz mallarının satışını apara bilirdilər. İkinci məsələ götürək, hazırlıq müəllimləri var idi ki, repetitorlar və bunlar heç bir yerdə göstərmirdilər. İndi-indi Instagramda, Facebookda bəli, qarşımıza bəli. Çıxır ki, hazırlıq müəllimi, riyaziyyat hazırlıq müəllimi, biologiya hazırlıq müəllimi, filan kəs müəllim və bunlar indi bu şəkildədir. Amma əvvəl elə deyildi. Hansı ki, onun yanına gedən, hansısa bir hazırlıq müəllim yanına gedən 600-dən yaxşı bal toplayır deyə universitetə qəbul olurdu və onun o reputasiyası qalxırdı. Reputasiyasının nəticəsində artıq feedback alırdı və insanlar ona müraciət edirlər. Bu günləri isə bu daha da genişlənibdir. Hansı ki, biz bunu e-mail marketingdən görə bilərik, e-maildən aldığımız feedbacklərlə görə bilərik. Bugün biz bunu köşk PR-ları ilə də nəticəsini görə bilərik. Bugünləri biz bunu telemarketingin vasitəsilə də, insanlarla olan ünsiyyət vasitəsilə də görə bilərik. Yəni, biz müştərilərimizdən xidmət göstərdiyimiz insanların feedbacklərinə əsasən, onlardan aldığımız cavablara əsasən anket üsulu da ola bilər bu. Onlar nəticəsində bunun enerjimiz tükənmədən və pulumuz getmədən nəticəsini əldə edə bilərik. Ayda xanım, son sualım var. Bu sual məni çox maraqlandırır. Deməli, biz bugünləri baxaraq ki, fərqli təşkilatlar, individuallar, biznes fəaliyyətlə məşğullar. Özü də bugün 21-ci əsrin, bax, bu 2023-cü ildə deyim, ola ki, hamı bizneslə məşğul olmaq istəyir aşağı-yuxarı. Sosial şəbəkələrin verdiyi bu qədər imkanlar hesabına. Bax, PR da artıq bu günü-gündən artan, inkişaf edən, məşğullaşan bir sahədir. Bax, burada bizim biznesimizin inkişafında bu PR-ın rolunu qiymətləndirsəniz, nə deyə bilərsiniz? PR-ın dövlət qurumlarına, eyni zamanda siyasi qurumlara təşviqi olduğu, təsiri olduğu qədər də eyni zamanda daha çox biznesə təsiri var. Hansı ki, biz burada hamımız biznesin fərdləriyik. Hər hansısa bir biznesin hədəf kütləsinin fərdləriyik. Biz buna belə bir baxmalıyıq. Çünki biz hamımız nəsə alırıq, nəsə almaq məcburiyyətində elə bir dövrdür ki, amma nəsə alır. Kiminsə hədəf kütləsidir. Və biz adi bir misal gətirə bilərik. Marketə giririk və marketə girəndə bizim o alacaqlarımız siyahlardan baxaq. Məsələn, o alacağımız siyahıda bir çay var. Biz gedirik, çay sırasına yaxınlaşırıq və orada müxtəlif növ çaylar görürük. Hansı ki, Azərbaycan çayları var, xaricdən gətirilmiş çaylar var, bu çayların müxtəlif bitki tərkibli olanları var, yaşlı var, qarası var, hər bir növdə çaylar görürük, müxtəlif növ paketləşmiş çaylar görürük. Bəli. Təbii ki, biz baxırıq birinci, məsələn, ən yaxşı şəkildə paketlənmiş çayı gözümüz görmüş oluruq da, ilk psixoloji olaraq. Və bu çay, təbii ki, biz bunu birinci alacaqmı? Yox. Bəzən alarıq, çox vaxt almarıq. İkinci, hansı ki daha çox tanınan, daha çox reklamı olunan çaya görmüş olacaq, gözümüz axı şuuraltı olaraq bu bizə yer edilibdir. Yəni onu alacaq, böyük ehtimal almayacaq. Çünki insanların bir çoxunda belə bir şey var, bunun daha çox reklamı olur, amma bu pis də ola bilər. Belə bir düşüncə də insanlarda yaranır. Üçüncü məsələ, biz görəcəyik ki, ən çox hansı çay biz etibar bizə qazandırıb da, hansı çaya bir güvənimiz var, hansı bir çaya patosumuz var, duyğumuz var, emosiyonumuz var.
emosional duygu. PR nədir? Emosional duygudur. Bir məsumla sənin arandakı sevgi, dəyər, emosional bağlılıqdır. Biz görəcəyik ki, o çaydan istifadə etmişik. Bu çay dadlı çaydır. Yaxşı dəm alır və yaxud iyisi qəşəngdir. Ya da ki, hansısa bir dostumuzun qonaqlıqda bir evdə çay içmişik. Bu çay bizim xoşumuza gəlib. O çayı ona görə alırıq. Və yaxud da ki, ola bilər ki, bu çay haqda yaxşı feedbacklər görmüşük sosial şəbəkələrdə və yaxud hardasa. Bu çayı bu dəfə ona görə alıb sınamaq istəyirik. Yəni, müsbət çox... asosiasiyalar var. Bəli, bəli. Müsbət düşüncələrə, müsbət hansı ki fikirlərə sahib olan çayı daha birinci almış olacaq ki, yəni daha bunu olmuş sübut, faktlar göstərir ki, onu daha tez alacaq. Demək nədir? İnsanlar biznesdə də, bugünkü dünya tək satış etmək məsələsi deyil də, mən satış etdim, bir dəfə satış etdim, getdi məsələsi deyil. Həqiqətən də sən o körpünü qurmalısan, sən o yaxşı bir şəkildə bağı yaratmalısan ki, o sənin məhsulun davamlı şəkildə alınsın. Etibar, etimad mütləq şəkildə böyük rol oynayır. Çox sağ olun, Ayda xanım. Həqiqətən saatlarla danışılacaq bir mövzudur. Onun üçün də mən bu mövzunu yoldaşlar 4 bölümlə etdim. Amma bununla hesab edirəm ki, mövzu bitmədi, hələ təzə başlayır. Amma əminəm ki, bu videonun sonunda da, şərh bölümündə də mən Ayda xanımın səhifəsini taq edəcəm. Bundan sonra da rahatlıqla özünə yazaraq daha detallı məlumatlar əldə edə bilərsə. Həmçin, bu mövzuda, baxın yoldaşlar, mən dediyim kimi bu PR sahəsi çox yeni bir sahədir. Azərbaycanda körpəliyini yaşayır və yeni kariyerə qurmaq istəyənlər, bəlkə də kariyerini dəyişmək istəyənlər PR sahəsinə yönələ bilərlər. Heç də pis olmaz. Amma bunun üçün də sağlam bilgi və bacarı üzərinə qurmaları tövsiyə edilir. Və mən də sizə Ayda xanımı tövsiyə edirəm. Ümid edirəm ki, Ayda xanım, siz də son söz olaraq bir tövsiyələrinizi deyərdiniz bizim gənclərə və bu sahə ilə bağlı gələcəkdə onları gözləyə biləcək müsbət tendensiyalar barədə son sözlərinizi deyərdiniz. Demək, Orxan bəy, mən əslində düşünürəm ki, gənclərə, öz həm yaşıtlarıma belə deyək, belə bir tövsiyə etmək istərdim ki, texniki biliklərə deyil, ən çox sosial bilgilərə, hansı ki, sosial bir mühitə həvəsi olan insanlar bu sahədə özlərini tapa bilərlər. Çünki bu sahə tam elə onların öz yeridir, axtardıqları, arayış içində olduqları, hər bir şey bu sahədə rahatlıq bir şəkildə tapacaqlar. Və bu sahədə ən çox ünsiyyəti insanları sevən adamlar da bu sahədə özünü tapacaqlar. İnkişafa meyilli olmaq istəyənlər də özünə nəsə qatmaq istəyənlər də bu sahədə özünü tapa biləcəklər. Və mən ən önəmli istəyirəm ki, insanlar artıq yeni ixtisaslara yaransın, yeni ixtisaslara maraq yaransın. Hansı ki, köhnədə olan ixtisaslar bir yerdə dayanacaqlar. Amma yeni ixtisaslara, yeni dünyaya açılmaq lazımdır, yeni o qapılar açılmaq lazımdır. Bu günləri hər şey digitallaşır, hər şey rəqəmsallaşır. Bu sahənin də rəqəmsal tərəfi var ki, hələ 50 il bundan sonra da bu inkişaf etməkdə olacaq. Bu günləri biz AI vasitəsilə nələri səldə etmiş oluruq, hər şeyi ələ almağa çalışır. Amma bu bir növ PR beyin məhsulu olduğuna görə insanda burada müəyyən duyğu məhsul olduğuna görə, beyin məhsul olduğuna görə AI da bunu əvəzləyə biləcəyimi, bilməyəcəyimi, bu da bir şübhə altındadır. Çünki bu, mən qeyd etmişdim, kommunikasiya mühəndisliyidir. Ona görə tövsiyə edərdim ki, gənclərə bu sahəyə özdə gəlsinlər, sınasınlar, bir bunun qapısından içəri girsinlər. Mən düşünürəm ki, daha yaxşı ola bilər. Özlərini doğrudan da xoşbəxt hiss edə bilərlər, özlərini bəlkə də tapa bilərlər bu sahədə. Oldu Ayda xanım, çox sağ olun, minnətdarım. Təşəkkür edirəm Orxan bəy, çox sağ olun.